Danışır Azerbaycan Radyosu. Saat 6'dır. Sabahın xeyir Bakı, sabahın xeyir Azərbaycan və dünyanın dört bir yanında yaşayan Azərbaycanlılar, xoş gördük sizləri. Düşürsən yadıma, yağışlar yağanda, bol günəşli səhərdə, Bakıda, kinostudiyada, teatrlarda, televiziya pavilyonlarında, filarmoniyada, radionun səs yazma otaqlarında, hər yerdə düşürsən yadıma. Emin Sabitoğlu, çünki o sənətkar hər səhərini bizimlə bərabər açıb, onun ifası bu günlərdə Azərbaycan televiziyasının efirindən hər səhər sizlərə təqdim olunur. Görkəmli Azərbaycan bəstəkarı, xalq artisti, dövlət mükafatı laureatı Emin Sabitoğlu 1937-ci ildə Bakıda tanınmış yazıcı Sabit Rəhmanın ailəsində anadan olub. Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq şöbəsində dahi bəstəkar Qara Qarayevin sinfində oxuyub. 2 ildən sonra Çaykovski adına Moskva Dövlət Konservatoriyasında təhsilini davam etdirib. 40 illik bir dövrü əhatə edən yaradıcılığında musiqinin müxtəlif janrlarında əsərlər yaradıb. Emin Sabitoğlunun Bakı Sabahın Xeyir, Ağ Çiçək, Dərələr, Uzaq Yaşıl Adam, Belə Ola Həmişə, Bu Gecə və s. mahnıları dillər əzbəridir. Bugün noyabrın 2-si. Atamın onsuz qeyd elədiyimiz növbəti ad günüdür. Onsuz da heç vaxt unutmadığım insanı bir daha xatırlayıb qəribsədiyim gün. Bir çox belə günlərdən biri. Yenə də onun həyat yolu gözümün önündə bir kino lenti kimi keçir. Payızı çox sevirəm. Yarpaqların sarı-qırmızı rənginə, isti yaydan sonra nəfəsimizi sərinlədən küləklərinə görə. Payızı həm də ona görə sevirəm ki, o mənə atamı xatırladır. Bəzən isti, bəzən də soyuq günlər mənə onun hərdən gülümsəyən, əksər vaxtlarda isə öz aləmində nələri isə düşünən simasını xatırladır. Gecə uzun gün gödər, ağacdan yarpaq düşür, bir ömrün günləri tər. Susur ayna bulaklar, susur çəmən dağ dərə, köçür durna qatar, uzaq uzaq əllərə. Noyabr onun ayıdır. Bu ayda o dünyaya gözlərini açdı, elə bu ayda da onları həmişəlik yumdu. %63 yaşadı o bu həyatda. Sevincli, acılı, musiqi ilə dolu illər. Qazandı, itirdi, sevdi, sevildi. Payız ovqatlı bir sıra mahnılar yazdı. Onlarda ən çox rast gələn obraz yağışdır. Payızın ayrılmaz parçası. La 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 la. Əslində, hər şey Şəkidəki rayaldan başladı. Babamın atası Kərim kişinin evə aldığı rayaldan. Əvvəlcə balaca Sabit, onda çalmağı öyrəndi. Müəllimsiz filansız, özü.
Belki de yazıcı olmasaydı büyük musikçi olardı, kim bilir. Bu otaqdan Şəkinin sakit küçələrinə neçə-neçə rəqs havasının, muğamın sədaları yayılıb. Qonşuları sevindirib və təəccübləndirib. Axı rayal 20-ci əsrin əvvəllərində çox da yayılmış musiqi aləti deyildi. Sən demə bu rayal, gələcəkdə məhz bu nəsildə məşhur bir musiqiçinin yetişəcəyinə zəmin hazırlayırdı. Atam Bakıda dünyaya göz açanda, babam o vaxt yazıçılar arasında artıq tanınan yazıcı dramaturq idi. Nənəm İsmət xanım isə İrəvan xanının nəslinin layiqli nümayəndələrindən idi. Ailənin ilk övladı olan Emin körpəlikdən musiqiyə böyük həvəs göstərirdi. Odur ki, onun gələcəkdə musiqiçi olacağı artıq uşaqlıq illərində bəlli idi. İlk təhsilini Bülbül adına orta musiqi məktəbində alan Emin Sabitoğlu, sonra isə Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Konservatoriyasına daxil olur. Dahi Üzeyir Hacıbəylinin adını daşıyan bu konservatoriya mənim üçün çox doğma, əziz bir məkandır. Ona görə yox ki, mən burada təhsil almışam, indi də burada dərs deyirəm. Bir də ona görə ki, bir vaxtlar mənim qalxdığım bu pləkənlərlə atam da qalxaraq, bu təhsil ocağında böyük bəstəkar Qara Qarayevin sinifində 2 il oxumuşdu. Sonra isə Pyotr İliç Çaykovski adına Moskva konservatoriyasına təhsil almağa gedir və görkəmli rus bəstəkarı Yuri Şaporinin sinifində dərs almağa başlayır. Təhsil illəri onun bir bəstəkar və şəxsiyyət kimi formalaşmasında böyük rol oynayır. Moskvanın musiqi həyatı rəngarəng və maraqlı idi. Konsert salonlarında ən məşhur musiqiçilərin konsertləri, teatr sənaməsini təşkil edən aktyorların və müğənilərin iştirakı ilə tamaşalar, tüm bunlar sonradan teatr və kino musiqisinə yaranmış böyük marağın başlanğıcı idi. Moskvada təhsil aldığı illərdə ilk əsərlər də yaranır. Skripka və fortepiano üçün poema, sanatina və ilk mahnılardan biri, uşaqlıq dostu Vaqif Səmədoğlunun sözlərinə yazılmış Bəlkə. Ayana gözlərim qapalı, gələrəm bulutlar keçəndə, Bəlkə. Bəlkə, bəlkə də, bəlkə, bəlkə də. Tali Emin Sabitoğlu'nu Doğma Konservatoriya ilə həmişəlik bağladı. O, Moskvada təhsil aldıqdan sonra əvvəl Qara Qarayevin assistenti, sonra isə müəllim kimi uzun illər çalışaraq professor vəzifəsinə dək yüksəlmişdi. Moskva konservatoriyasını uğurla bitirdikdən sonra Emin Bakıya dönür. Onun ilk iş yeri Azərbaycan Film Kinostudiyası olur. Musiqi redaktoru kimi çalışdığı kinostudiyada o bir sıra qısa metrajlı, mənzərə və sənədli filmlərin musiqi tərtibatı ilə məşğul olur, onlara orijinal musiqi bəstələyir. 1962-ci ildə kinostudiyanın direktoru rəhmətli Məhərrəm Aşımov oldu. O məni orada işə düzətdi. Musiqi tərtibatçısı işinə götürüldü. Sonra illər keçdikcə orada kinostudiyanın musiqi şöbəsinin müdiri oldum. Dəniz sənədli filminə bəstələdiyi musiqi gənc bəstəkara şöhrət qazandırır. Artıq onun musiqisi rejissorların diqqətini cəlb edir. Nə qədər gözəldir bu xəfif ləhələr, ləhələr sahilə inci səfələr. Eminin musiqi yazdığı ilk tam metrajlı bədii film Bizim Cəbiş Müəllim olur. Thank you.
Sonradan 40'dan çox filmə musiqi yazan bəstəkar bu sahədə ömrünün sonuna dək həvəslə işləyir. Gəl oğlum, yer basmayıb geriyə Başım baktı, evim kalktı sevgilim Başım baktı, evim kalktı sevgilim Evden çıkıp güyürende serbi boynum Bir akşam taksiden düşür Paraya hayana gedek Bahar hasretiyle Payız akşamı Yine hezin hezin Titredi yürek Atları Yeğerliyim filmi 1986 yılında bu filmin rejissorları Bəstəkar, rəssam bu filmə görə Azərbaycanın dövlət mükafatını aldı. Mən sevindim ki, mən də onların içində idim. Yəni, kinoda gördüyüm, uzun illər çəkdiyim zəhmətin bir bəhrəsini gördüm. Gözlərim yarım Gözlərim yarım Yarım O görkəmli rejissorlardan Həsən Seyidbəyli, Arif Babayev, Tofiq Tağızadə, Şamil Mahmudbəyov, Anar, Rasim Ocağov və başqaları ilə birgə səmrəli yaradıcılıq ünsiyyətində olur. Yaxın dostu Rasim Ocağovun çəkdiyi bütün filmlərə musiqini Emin Sabitoğlu bəstələyir. Əsas mənim işim kinoyla və teatrla. Təhminə filmini işimizi bitirdik. Anarın məşhur povesti əsasında Rasim Ocağov çəkmişdir. O mahnını Rafiq Babayev oxumuşdur. Təəccüb eləməyin, çünki çoxları bilmir ki, bunu Rafiq Babayev oxuyur bu mahnını. Əlvida o günlər ulduzlu gecələr, əlvida Ömrümdə nə qaldı, nə qaldı, nəfəssiz dünyada Emin Sabitoğlunun kino filmlərə bəstələdiyi musiqi insanın duyğularına müxtəlif psixoloji durumuna, ovqatına hakim kəsilməklə, emosional təsir gücünə malik olmaqla onun yaradıcı bir sənətkar kimi həmin filmlərin tam hüquqlu üzvü edir. Bunu tamaşaçı bədii ekran əsərləri olan bizim Cəbiş müəllimə, Gün keçdiyə, Ad gününə, Dantenin yubileyinə, Dədə Qorquda, İstintaqa, Bizi bağışlayana, Atları yəhərliyinə, onun bəlalı sevgisinə, bəyin oğurlanmasına, həm ziyarət, həm ticarətə, təhminəyə, özgə ömürə, bağlı qapıya və digər filmlərə baxanda daha yaxından duyub hiss edir. Gözlərim hər axşam axtarır səni, ürəyim yollardan qayıtmır evə, sənsiz dalğalarda tanımır məni, neyləyim ürəyim heç yatmır evə, payız gəldi, Quşdu getdi quşlar, sən də getdin, bax yağdı yağışlar Payız gəldi, quşdu getdi quşlar, sən də getdin, bax yağdı yağışlar Teatra sevgi Eminin qəlbində hələ uşaqlıq illərində baş qaldırmışdı. Atası, görkəmli yazıcı, dramaturq Sabit Rəhmanın əsərləri teatra ayaq açdığı vaxtdan. Bəstəkar 30-dan çox teatr tamaşasına musiqi yazıb. Onun bəstələdiyi mahnılar sonradan müğənnilərin repertuarına daxil olaraq müstəqil ifa olunurdu. Bəxtiyar Vahabzadənin yarışdan sonra dramasında bir mahnı oldu. Bir payız axşamı yağanda gür yağış. Teatrdan çıxdı və geniş yayıldı o mahnı. Bir payız axşamı Yağanda gür yağış Saplandı könlümə Alovlu bir baxış Qamaşdı gözlərim Baxdıqca mən ona Gözlərdə nə əfsun Gözlərdə nə məna Bəstəkarın görkəmli ədib İlyas Əfəndiyevin Onu da bilmirəm
bizim qəribə taleyimiz, qəribə oğlan, məhv olmuş gündəliklər, bağlardan gələn səs, Bəxtiyar Vahabzadənin yağışdan sonra, Səməd Vurğunun Fərhad və Şirin, Maqsud İbrahimbəyovun Kərkədan boynuzu və başqalarının əsərlərinə bəstələdiyi melodiyalar aktyorların sənət imkanlarının bardaqlanmasına şərait yaradırdı. Bu həqiqətə tamaşaçılar, onu da bilmirəm əsərində Nərmin obrazını yaradan Amalia Pənahovanın səhnədə mahnı ifa etməsi zamanı şahid oldular. İstənirəm gülü çiçək, ömrüm oldu daş kəsək, hər bəlaya dözəcək, dözəcək sənin dəyanətindir. Sabit Rəhmanın komediyalarını Azərbaycanın çox görkəmli rejissorları qoyub tamaşaya. 70-ci ilin sentyabrında Sabit Rəhman məxz mənim üçün yazdığı Hicran musiqili komediyasını başa çatdırdı. Biz getdik musiqili komediya teatrına, orada baş rejissor Şəmsi Bədərbəli oxuduq piyesi və təəssüf ki, bu oxunuşdan bir həftə sonra atam həyatdan getdi və mən bu işi əlbəttə başa çatdırdım və 73-cü ildə həmin tamaşanın bir mirası oldu. Sabit Rəhmanın son səhnə əsəri olan Hicrana oğlu Emin Operetta janrında yeni səhnə həyatı bəxş etdi. Əsər təkcə Bakıda deyil, eyni zamanda qardaş Özbəkistanda da uğurla tamaşaya qoyuldu. Uzun illər teatrlarda anşlaqla oynanılan bu operetta tamaşaçılar tərəfindən rəğbətlə qarşılandı. Biz bu əsəri işləyəndə o da mənə bunu tövsiyə eləmişdi ki, şarja, groteska, çox yol verməmək, musiki parçalarını demək, bəstələyəndə libretto ilə birgə getmək, bir əlaqədə olmaq deyirdi mənə. Onun çox komediyaları gedib səhnədə, sevmirdi grotesk olsun. Mən də çalışıram indi bu nömrələri yazdıqca, xüsusən qız bacı nömrələrini çox məmnuniyyətlə yazıram və çalışıram ki, biz deyən kimi çıxsın. Na puyana kanana kanalo lo sayano sayana kanano kanana sayano sayana Sonralar bəstəkar, operetta janrında bəstələdiyi Hələlik, Nəğməli Könül, Bir Dəfə Bağdatda, 10 min dollarlıq kef, Bildirçinin Bəyliyi, Gülüş Sanatoriyası və başqa komediyaları ilə teatrların repertuarını zəngin və rəngarəng edir. Musiqili komediya teatrı ilə əməkdaşlıq bəstəkarın ömrünün son aylarına qədər davam etdi. Bu kollektiv üçün Emin Sabitoğlu ümumilikdə 9 musiqili komediya yazdı. Sonuncu əsər bəstəkarın ölümündən bir neçə ay əvvəl tamaşaya qoyulmuş Bankir Adaxlı oldu. Atam mənə bir söz dedi ki, səni tanıyırlar həmişə mənim oğlum kimi. Amma vaxt gələcək mən bunu arzulayıram ki, məni tanıyalar sənin atan kimi. Emin Sabitoğlu Nəğməli Könül tamaşasının nəşrlərində müntəzəm iştirak edir. Rejissor və aktyorlarla öz fikirlərini bölüşürdü. Qış əridəndə hər yanda günəş, gəlim ya gəlməyin soruşmaz bahar. Küçək nəfəsilə, körpə səsilə, gülüm ya gülməyin soruşmaz bahar. Göy çəmənə yağış yağanda səhər, otlara güllərə yağın deyərdi. Bağışla, bağışla, məni bağışla, özüm niyə bilmirəm, ah niyə bilmirəm, bağışla, bağışla, məni bağışla. Musiqinin hansı janrına müraciət etməsindən asılı olmayaraq, o bütün yaradıcılığı boyu mahnı yazmağı unutmurdu. Mən müğənni deyiləm,
Hiç bak mühendilik iddiasında da olmamışam. Ama mahnı öğretmek için ben özüm çalıp okumuşam. Mühendi de benim ağzımdan o melodiyanı işleyip sonra öğrenip ve çıkış edeyim. Ben gören de orada yaz seriydi. Boş nefes baharın külekleriydi. Açılan ağbada çiçekleriydi. Hindi onlardı mı solan ayrılık, ayrılık, ayrılık. Dövrünün en meşhur müğənniləri onun mahnılarını sevə-sevə ifa edirdi. Onların arasında Şövkət Ələkbərova, Gülağa Məmmədov, Mirzə Babayev, Zeynəb Xanlarova, Yalçın Rızazadə, İlhamə Quliyeva, Akif İslamzadə, Hüseyin Ağa Hadiyev, Xədicə Abbasova və başqalarının adlarını çəkmək olar. Vallah, vallah gələcəm, gecikmiş eşqimin gümanı kimi gələcəm, vallah gələcəm. O illərdə vaxtaşırı təşkil olunan yaradıcılıq gecələri bəstəkarlar üçün bir növ hesabat xarakteri daşıyırdı. Onların musiqisini sevən dinləyicilər üçün isə bu bir bayram idi. Bir gün qanad açarız, yuvamızdan uçarız, bir düşarız çağırmaz. Nəğmələriylə sərhədləri aşan Zeynəb Xanlarovanın ən çox müraciət etdiyi bəstəkar məhz Emin Sabitoğludur. Dağları duman alanda, gözüm yollarda qalanda, yadıma səhli sananda, gül yanağı solmasın, solmasın. Gənclik illərində bəstəkarın ilk mahnılarının mahir ifaçılarından biri də Şövkət Ələkbərov idi. Ağ əllərin hərarəti yoxdur səndə küçək girdəndirə ağ əllərdə təzələşdilər çiçək. 1968-ci ildə Dərələr, Ağ Çiçək və başqa mahnılarına görə o, Respublika Komsomolu mükafatı laureatı adına layiq görülür. Müğənnilərlə Emin Sabitoğlunu sıx dostluq telləri bağlayırdı. Onlardan biri də Mirzə Babayev idi. Mirzə Babayevlə məni bağlayan 40 ilin telləridir. Düz 40 il bundan öncə Mirzə Babayev mənim ilk mahnımı oxudu. Mirzə Babayev Kəpənəyi, Çay mahnısını və çox mənim mahnılarımı oxudu. Sorağını Gürçəkdən alınca mən gördüm yoxsan. Qaçdım sən dalınca mən, dalınca mən gördüm yoxsan. Bağışla gözəl yar, bağışla, bağışla. Aktör evində bir konsert idi. Bizi də dəvət eləmişdilər. Mən piyanoda çalmalıydım, Mirzə də mənim mahnımı oxumalıydı.
Bir oldu ki o konsertten kaba bizim neyse bir sözümüz çep düştü. Ben Mirza'nın elinden yaman yanıklıydım. Görsen başına göstereceğim. Ve ben ondan intikam almalıydım. Kiraştım, çıktık sahneye, elan ettiler. Ben keçtim piyanonun arkasına. Mirza da keçti mikrofonun arkasına. Bir dehşete bak. Dedim ben o mahnını ki çalırdım Mirza'ya, onu 4 ton yukarı çaldım. Bundan böyle intikam olabilmez. Demek birinci saniyeden sonra daldan demek bir pelengin nereltisi gelirdi. Bağırırdı Mirza. Deseverin ki 4 ton yukarı. Birinci taktan sonra ona yazım geldi ve düştüm normal tananızda ve ahvalat da bununla bitti. Bestekarın rengarenk mahnı yaratıcılığı müxtəlif səbkili əsərlərlə zəngindir. Onun dinləyicilərə sevdirən əsərlərindən biri də Neyliyin mahnısıdır. Qaranfili gözü yolda qalanda Yasəmənlə saçın yolu neyləyim Atam həssas qəlbli, dostları ilə ünsiyyətdə daim səmimi olan bir insan idi. Heç də təsadüfi deyil ki, Anar Vaqif Səmədoğlu ilə uşaqlıqdan bəri aralarındakı dostluq əlaqələri ömrünün son gününə dək davam etdi. Emin mənim uşaqlıq dostum idi, gənclik dostum idi, yaşlı vaxtımın dostu idi. Və təəssüf ki, qocalığımın dostu ola bilmədi, çünki onu itirdik, vaxtsız itirdik o. Eminin itkisi çok ağır oldu benim için. O Bakı'ya gelmişti, atasının gibilerini hazırlaşırdı. Sahi Tramvan'ın 90 iliğini qeyd eləməliydik. Geçinci gün bizim hem benim dostum, hem qovumum Akif Rəfiyevi dəvət elədi. Çünkü Emin təzə Xalq Artisti tad almışdı. Mənim deyim, Vaqif idi, Fikrət Qoca idi, Akif idi, Emin idi. Gençliyimizi yada salırdıq, sevdiyimiz şeyleri oxuyurduq. Və 11-də təxminən mənim maşınımla gəldik, məni düşürtdülər, Emin'dən Vaqif isə getdilər. Gecə mən gəldim, televizora baxırdım filan, sonra saat belə yıxardasa 2-də, 3-də yuxuladım və yuxuda gördüm ki, Emin ölüb, həmin gecə. Səhər isə belə 9 olardı, telefon oldu, yoldaşım getdi, Zəncərə xanım. Ah çəkdi zaten, dedim, nə olub? Dedi, həş bilirsən, nə olub? Dedim, Emin ölüb, dedi, hə. Elə bir rəymə damımışdı, nədəsə qəribə bir. Eminin musiqisi yaşayır, Eminin xatirəsi onun dostlarının qəlbində yaşayır. Emin bizim musiqi tarixində, teatrımızın, kinomuzun tarixində müstəsna qiymətləri olan bir bəstəkardır. Çünki Emin orijinal bir bəstəkardır, heç kəsə bənzəməyən bir bəstəkardır və çox güclü onda melodiya hissi vardır. Onun melodiyaları təkrarsızdır. Ayrılıq bir dənizmiş, sən uzaq. Yaşı, adet. Unut beni payızda, baharda unut dedi. Benim bir küçük şiirim var idi, yağış yağır, yadıma düştüm bağışla. O şiiri anar götürüp mahnı mertmeyledi. Geçen günler anma, həsrət oduna yanma, yaşı, yaşı. Vaqif Səmədoğlu atamın həm yaxın dostu, həm də bütün ömrü boyu müraciət etdiyi şairlərdən biri idi. Yaradıcılıq diskussiyaları, duzlu məzəli söhbətlər hər zaman onların ünsiyyətinin əsasını təşkil edirdi. Uşaqlıq dostlarından yaxşı, yəqin ki, insanı heç kim tanımır və başa düşmür. Mənim ümumimlə 150 civarında mahnı yazmışam. Emindən sonra mən demək olar ki, bir dənə də mahnı yazmamışam. Yaza bilmirəm. Emin bizim mədəniyyətdə əsas etibarilə gözəl, nə qədər gözəl olsa da, amma yalnız mahnıları ilə tanınır. Emin çox ciddi bəstəkar idi. Çox professional bəstəkar idi. Eminin simfoniyası var, simfonik poemaları var. Nazım Hikmət'in sözlerine yazılmış son derecede değerli romanlar var. Siz onu bilirsiniz ki Emin Sabitoğlu kahramandır. Çünkü dünyaya solaxay gelmiş.
solaka adamın da fortepiano çalmaları. Mesela viola da simleri değişmek olar. Gitara da değişmek olar. Royalde fortepiano da necə değişebilirsin? Yani buna bakmayarak Emin piyanoçu kimi de uğur kazandı. Detektiv edebiyatı çok sevirdi. Ümumiyyətlə, mütaliyyəsi çok geniş idi. Son derecede güzel yumor var idi. Yetti yüze yakın mahnı besteleyen Emin Sabitoğlu'nun yaradıcılığı həmişə dinleyiciler tarafından sevə-sevə izlenilib, yübileyleri geniş qeyd edilib. Bir yağış yağır gece sahar, boyayır rengine dünyanı. Bestekarlık da benim ömrümün sesidir. Bütün tabiatı, insanları duymak için bu kulağın kömeğiyle ben de melodiyalarımı, teranlarımı yazıram. Axırda da siz dinleyirsiniz. Her damlası bir çiçek, bir gül, bir arzu, bir söz, bir talih, bir bat getirir. Her damlası bir çiçek, bir gül, bir arzu, bir söz, bir talih, bir bat getirir. Bir dəfə televizorla mənim mahnımı çaldılar. Dedilər ki, musiqisi Emin Sabitoğlu. Bilirsiniz mi, mən nə qədər sevindim. Nə qədər sevindim ki, ancaq Emin'in mahnısını mənə etibar biliblər. Yaradıcılığının son illərində onun bəstələdiyi Şükriyə mahnısı səsləndiyi andan dinləyicilərin ürəyini fəthedir. Dolu ürəymə bu dadlı xülya, yaşaya bilmərəm bir kərə sənsin. Şükriyə, ümummilli lider Heydər Əliyev cənablarının da sevdiyi mahnılardan idi. Azərbaycan musiqi sənətinin inkişafındakı xidmətlərinə görə Emin Sabitoğlu Mahmudov, Emin Sabitoğlu Şöhrət Ordeni ilə təltif edilsin. Təbrik edirəm. Can sağlığı, yeni mahnılar. Şükriyə mahnısı axırıncı yaxşı mahnıdır. Bunların da xoşuna gəldi, mənə gəldi. Mənim də xoşuna gəldi. Ben de teşekkür ederim ki ben bir şeyimdi Azerbaycan'dan Türkiye'de yaşayacağım, burada işleyeceğim. Ama ona bakmayarak ben Azerbaycan'dan ve siz bunu hissediniz. Onun için de ben bu ordenle tertip ederim. Teşekkür ederim. Ben eğer Türkiye'de işlemek bu Azerbaycan'a ağırmak demek ki. Hayır, yüreğim buraya mı? Bizim de yüreğimiz seninle. Sağ ol. Sağ ol. İcade ederim. Yeni çıkan kesildi, ben de size oldum. Çok sağ ol, teşekkür ederim. Çok sağ ol, lütfen. Ömrünün son illerinde o İstanbul Teknik Üniversitesi'nde ders verdi. Bakı'dan uzak olsa da bir an belə vətənini unutmurdu. İmkan tapan kimi Bakı'ya gələr, şəhərin mədəni həyatında baş verən yeniliklərlə yaxından tanış olardı. Anar müəllim 60 illik yübileyində atama bir divar saatı bağışladı və onun İstanbulda həmişə Bakı vaxtı ilə işləməsini arzu etdi. Belə də oldu. Yaşlar bilindi, mənə tapşırdılar ki, mən bu saati Eminə təqdim edeyim.
Ve ondan xahiş edeyim ki bu saati özüyle İstanbul'a aparsın. Ve İstanbul'da bunu Bakı vaxtıyla dursun. Emin İstanbul'da Bakı vaxtını görəndə bizim hamımızı hatırlasın. Emin sənətinin tərəfçiklərini. Emin'i mən bir daha təbrik edirəm. O gündən atamın iş otağı Bakı otağı adlanır. Saat da Bakı vaxtını göstərirdi. Göy Bosfor'da gəmi üzər, ya da düşər mavi xəzər. Tarihim gətirdi bura, Bakı hara, bura hara. Gəl qoşulaq durmayara, vətən sarı uçar uçar. Son günlerini de Bakı'da geçirdi. Batasının 90 illik yübileyine gelse de Emin Sabitoğlu'na yübileyde iştirak etmeye nasip olmadı. Gafil ölüm bütün Emin'i tanıyanları sarsıttı. Dayan, dayan dedim dayan. Dayan, dayan, dayan zaman dayan. Hicrana olmasın ama, hicrana olmasın ama, hicrana olmasın ama. İndi vaxtıyla yaşadığı ata evinin divarında iki lövhə asılıb. Sabit Rəhman və Emin Sabitoğlunun memorial lövhələri. Sabahın heyi, Bakı sabahın heyi. Yenə də payızdır. Artıq uzun illərdir ki, o bizim aramızda deyil. Ancaq özü olmasa da, musiqisi hər gün radio və televiziya dalğalarından, konsert salonlarından eşidilir. O musiqisi ilə birgə həmişə bizimdədir.